تعبدون يا رب المسلمين. اهدنا صراط مستقيم صراط. والله الدنيا شاهدة لنا هذا. مغضوب عليهم ولا الضالين. بسم الله الرحمن الرحيم. قل هو الله احد السماء لم يلد ولم يولد ولم يكن له كفوا احد. الله تقبل قول عبد الرحمن اشكره مش نشاط. Şehidimizin, şehitlerimizin ruhları şad ve biz fal. Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Hamımız yalla rahmet eylesin. Thank you.
hem yenik olabiliriz. Evet. Allah rahmet eylesin. Allah rahmet eylesin. Evet. Gəlib bizim şəhidə, bizə başsağlığı verirsiniz. Borcumuz. Elimizin adətini yerinə yetirirsiniz. Siz bizim şəhərin aqsaqqalısınız. Sağ olun. Çox sağ olun. Bizim şəhid ailələri üçün gördüyünüz işə görə sizə minnətdarım. Sağ olun. Bizi də bir sıravi insan olsaq da, biz də bir şəhid ailəsi olsaq da, bizə də bir başçının, bir vəzifə sahibinin gəlib bizə başsağlığı verməyi, belə bir günlərdə bizə dəstək olmalı bizim üçün böyük fəxirdir, qürur. Təşəkkür edirik. Allah sizi aqsaqlıqdan əski eləməsin. Gördüyünüz işləri də görürük. Şəhidlər xəbanını təmir edirsiniz. Mən medalları təltif edəndə də çıxışımda dedim. Çox sağ olun. Allah sizdən razı olsun. Mən bilirəm ki, bundan sonra da bizim üçün, şəhid ailələri üçün, şəhidlərimiz üçün çox işlər görəcəksiniz. Nə lazım deyəcəksiniz? Bu işdə də hamınız uğurlar arzu edirəm. Sizin komandanızı və sizə. Çox sağ olun. Hazımıza təşəkkür edirəm ki, gəlib həmişə bizim yanınızdadır. Təşəkkür edirəm sizə. Allah'a emanet olun.